il intervyu baxırsınız biz innovasiya həftəsini müzakirə edəcəyik. E, beləliklə dekabrın 14-dən Azərbaycanda başlayan 3-cü innovasiya həftəsinə artıq yekun vuruldu. Nəqliyyat rabitə və yüksək, yüksək texnologiyalar nazirliyinin təşəbbüsü və Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramının təşəbbüsü ilə keçirilən bu layihənin məqsədi e, gənclərin innovativ düşüncə tərzi inkişaf elətdirməkdir. Beləliklə studiyamızın qonağı var. Ə, Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyinin innovasiyalar və rəqəmsal inkişaf şöbəsinin müdiri Rəşad Əzizov, xoş gəlmisiniz Rəşad məni. Sağ olun, dəvətə görə. Eee, bayaq da qeyd elədim ki, artıq ə, bu innovasiyalar həftəsinə yekun vuruldu ə, və bu ə, təşəbbüs ə, Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyinin təşəbbüsü ilə, belə deyək, gerçəkləşdi. Ümumiyyətlə maraqlı idi bizə. Ə, layihə nə ilə yadda qaldı? Ümiyyətlə bu ilki tədbirin əsas mahiyyəti ondan ibarət idi ki, bu rəqəmli şəkildə onlayn, distant olaraq həyata keçirilirdi. Bu həm bu günün tələbidir, çünki pandemiya dövründə ümiyyətlə biz bütün işləri məsafədən görməyə öyrəşməli, öyrəşdirməli özümüzü, olsun işimiz, adi həyatımız və o cümlədən tədbirlərin keçirilməsi sahəsində də dayanmamalıdı. Ona görə də qərar belə idi ki, ə bu on vaın şəkildə keçirilsin. İkinci tərəfi odur ki, ümiyyətlə rəqəmli mühitdə, rəqəmli dövrdə yaşadığımız üçün bu sahəni də inkişaf ettirmək mütləqdir. Gələcəyin tələbləri ondan ibarətdir ki, biz hibrid bir dünyada yaşayacağıq. Adi həyatımızda ənənəvi qaydalara artıq rəqəmli bacarıqlar da əlavə olunmalıdır. Eyni anda qeyd olunmalıdır ki, çox uğurlu alındı bu eksperiment. Dəfələrlə izləyicilərin sayı artdı. Bu il 100-dən çox spiker bir neçə ölkələrdən, bir çox ölkələrdən cəlb olundu. Minlərlə izləyici, həmçinin ayrı-ayrı ölkələrdən daxil olur. Bunun səbəbləri bir neçə idi. Çünki bu dəfə tədbirlərin sahədə çox alınmışdı. Ayrı-ayrı sahələrə aid olunmuşdu. Çünki innovasiyalar ə, konkret bir sahənin inkişafı ilə yox. İqtisadiyyatımızın bütün sahələrinə aid olan bir məqamdır. Bu olar bilsin ki, elektron kommersiya, elektron dövlət idarəçiliyi, robototexnika, süni intellekt və s. ayrı, yəni həyatımızın hər bir sahəsinə aid olan bir ə, məsələlərlə bağlı olan tədbirlər keçirildi və bunlar çox böyük maraqla kütlədən qarşılandı. Eyni anda qeyd edək ki, bu dəfə biz daha çox diqqət yetirdiyik o top spikerlərə. Bu dəfə bizə ə, dünya şöhlətli olan ə, Steve Vosnin qoşuldu. Ə, özü həm regionun ə, perspektivlərdən danışdı ümiyyətlə startapçılara ə IT şirkətlərinə öz tövsiyələrini gördü və onun fikri ilə ümumiyyətlə Azərbaycanın regionda lider olmaqla bütün şərtlər mövcuddur. Bu anda biz daha çox diqqət, məs devlet dəstəyi verməliyik və bu halda bu meyarlara uyğun etdiyimiz halda bunu əldə edə bilərik. David Hansen və onun yaratdığı Robot Sofia Ümiyyətlə robototexnikanın inkişafının süni zəkanın inkişafı perspektivlərindən danışdı. Bir məqamı da qeyd eləyim, həftə ərzində biz süni intellektin inkişafına dair də bir tədbir keçirmişdik. Müsahibə və o gələn il də davam edəcək. Və ən maraqlı hadisələrdən biri Selcuk bayraqlarının da bu tədbirə qoşulması oldu. Bu həm Ümiyyətlə dron texnologiyalarından bağlı o çox maraqlı bir təqdimat etdi, sual-cavab oldu, amma eyni anda gələcək üçün Türkiyə və Azərbaycanın birgə keçirdiyi bir tədbirlərin də tövsiyə etdi və biz ümidlə bu gələcəyə baxırıq ki, gələn illərdə Allah qoysa bu cür tədbirlərin nəinki onlayn, hətta ənənəvi qaydada oflayn şəkildə keçirilməyə keçirə biləcək Ə əmiyyətlə innovasiya həftəsinin əsas məqsədi ə, ölkəmizdə innovasiyanı təşviq etməkdir. Çünki qeyd etdiyim kimi bütün sahələrə aid olduğu kimi peşələ, peşəkarlar, mütəxəssislər, istifadəçilər, istehlakçı var, hamı xəbərdar olmalıdır ümumi dünyada olan trendlərdən. Hansı istiqamətə ümiyyətlə inkişaf gedir, yeni məhsullar hansı varlı və Bu səbəbdən məhz innovasiya həftəsi çərçivəsində daha çox diqqəti bu mövzulara biz çəkmək istəyirik və ə, bizim nazirliyimizin təşəbbüsü ilə başlasa da belə ə, innovasiya həftəsi amma biz bu layihəyə ümumi ölkənin layihəsi kimi baxırıq və rəqəmlər də ona sübutdur. Çünki onlar və ayrı-ayrı təşkilatlar artıq bu tə, ə, innovasiya həftəsi çərçivəsində təşkilatçılara çevriliblər. Çünki hər bir tədbirin təşkilatçısı çox fərqlidir. Dövlət qurumlar, özəl sektorun nümayəndələri, qeyri hökumət təşkilatlar, hətta ayrı ə, belə fərdlər də ə, öz təşəbbüsüylə tədbirlər, roliklər var, ə, verilişlər hazırlığı var bu vaxtda və ümumiylə biz ə, qeyd edirik ki, innovasiya həftəsi çox uğurlu alındı. Çünki doğrudan da bu həftə ən maraqlı mövzular məs innovasiyalarla bağlı idi. Ərşad bəy, bayaq da qeyd etdiniz özünüz, spikerlərin burada məşhur spikerlərin qatılması təbii ki, tədbiri maraqlı etməyə bilməzdi. A amma e bizə maraqlı olan daha bir e tərəf var. E tədbir onlayn keçirildi, qeyd elədiniz. Pandemiyadan dolayıdır təbii ki, bu da. Ümumiyyətlə e sayına qədər idi. Yəni göstəricilər belə deyək, qane edici idimi? Say baxın. Əlbəttə ki, çünki minlərlə izləyici real rejimdə baxırda. Amma ümumi izləyicilərin sayı, izləmələrin sayı milyondan çox oldu. Amma onlayn şəkildə keçirilən tədbirlərin biz mahiyyətində ondan ibarətdir ki, bu daimi davam edir. Çünki artıq onlayndan sonra onun yayımını baxan insanların sayı hər gündə artır. İkinci səbəb də ondan ibarət idi ki, 16 tədbir 5 gün ərzində biz keçirdiyik, 6 gün ərzində keçirildi. Çünki dünən axıncı tədbirlərimiz idi. Və gələn həftə biz artıq bütün o nəticələri araşdıracağıq. Çünki bizim üçün əsas mahiyyət bu tədbirlər zamanı hər bir sahəyə sahədə olan mövcud vəziyyəti araşdırmaq, dəlilləndirmək, təklifləri hazırlamaq və əsas mə məsələ də belədiyyədə iqtisadi-təbii ekosisteminin oyunçuvar biz o varı advandırırıq. Bu təşkilatlar da hansı ki innovasiyaların təşviqi və tətbiqi ilə məşğuldur hər bir sahədə. Onların gözləntiləri nədir və gələn il üçün artıq bu təkliflər biz biz ə, həm nəqliyyat rabitə üsvey texnologiyalar nazirliyi tabelçiliyində olan innovasiya agentliyi və digər dövlət qurumlar da həmin təklifləri və tövsiyələri nəzərə alaraq gələn il üçün öz planlarını müəyyənləşdirməlidir. İnnovasiya həftəsi ümumiyyətlə hesabat verici bir andır. Yəni biz il ərzində göründüyümüz işlərdən danışırıq. Qurumlar, təşkilatlar da eyni anda bu hesabatları verir və bu birgə keçirildiyimiz informasiya mübadiləsi real bir vəziyyəti göstərir həm üçün. Əsas məqsəd Hal-hazırda innovasiya strategiyamızı güclü etmək üçün odur ki, ə e, siyasiyyət pərakəndə şəkildə həyata keçirmə bir vahid strategiyamız olmamıdı və o məqamı qeyd eləyim ki, gələn il ümid eləyirik ki, bu innovasiya strategiyası artıq qəbə o yunacaq çünki bir neçə ildir ki, onun üzərində çox ciddi işlər aparılır, e, bütün innovativ ekosistemə daxil olan dövlət qurumlarımız bu işə cəlb olunublar və e, həmin strategiyanı ə strategiyadan olan gözləntilərimiz odurdu ki, vahid konsepsiyaya uyğun olaraq hər bir qurumun öz məsuliyyət çərçivəsi müəyyənləşəcək bu ə, həftə çərçivəsində maraqlı bir layihə də nəzərdə tutulmuşdu. Qadınlar üçün FemTech layihəsi. E, yəni necə düşünürsüz? Bu qadınların gələcəkdə texnologiyalara sahələrinə cəlb olunmasına da hə də artmasına təkan verə biləcəkmi? Mütləq. Bu şübhəsiz bir şərtdir. Ümumiyyətlə bu sahənin inşafı üçün xanımlarımızın fəal olmaqları çox vacibdir. Tədbirdən qabaq biz bir qədər təhlillər aparmışıq. Bu təhlilin nəticələrin nəticələri belə oldu ki, 12-18-ci illərdə startaplarda, IT layihələrdə hüqusı olaraq İKT fondumuzdan grant alan layihələrdən söhbət gedir. Xanımların iştirakı ilə başlanmış layihələrin sayı cəmi bir 10% idi. Hal-hazırda artıq bu rəqəm bir qədər artıb Ə, ölkəmizdə mövcud olan startapların bir bazası var. Ona uyğun olaraq xanımlar tərəfindən təsis olunmuş startapların sayı artıq 13-ə çatıp, amma bu rəqəmlər artır. İnnovasiya agentliyinin ə, strategiyası ə, ona gətirib çıxardırdı ki, ona daxil olan, yəni texnoparkın rezidentlərinin sayının ə, sayında ə, artıq 27% xanımlar təsisçilərdir, yəni o rezident olan şirkətlərdə. Amə bu rəqəm daim artmalıdır. Beynəlxalq araşdırmalar onu göstərir ki, IT sahədə əgər ə, hər bir vahidin və ya xüsusiyyətində fəaliyyət göstərən komanda ə, o gender nöqteyi-nəzərdən qarışıq bir komandası varsa, onun uğura ə, nail olmaq ə, faizi artır, dəfələrlə artır. Bu da ə, bir sübutdur ki, biz düzgün yoldayuq və bu istiqamətdə siyasət zənginləşdirilməlidir. Konkret bir tədbirlər nəzərə alınmalıdır. Ona görə də bax bu tədbirin əsas mahiyyəti ondan ibarət idi ki, bu sahədə fəaliyyət göstərən təşkilatlar bir-araya gələrək həm öz komyunitetsinin, yəni şəbəkəsinin gücləndirdiyi, informasiya mübadiləsinə dair bir təlimatlar keçirtdi və gələn il üçün öz planları ilə bölüşdü ki, təkrar çovağa yol verilməsin, regionlar müəyyənləşsin harda bu baş verməlidir. Çünki biz ona da diqqət yetirməliyik ki, regionla paytaxtın arasında o qeyri-rəqəm rəqəmli qeyri-bərabərliyə əldə etməyək. Yəni onu qarşısın ala bilək. Regionlarda da böyük potensial var və hüccüsü olaraq bizim ideyədən biznesə digər vaxt həmiz platformamız var. Orda hüccüsü olan verilir e, regionda olan gənclərə, startapçılara və s. orada ki rəqəmlər göstərir ki, təqribən 50-50-yədir. Yəni iştiraki biz təmin edə bilərik. Və bu cür məsələlərin müzakirəsi və həlli mexanizmlərinin axtarılması məhz bir ə, şəbəkə çərçivəsində keçirilməsində keçirilməsi ilə daha effektiv ola bilər. Femtek layihəsi bunun üçün keçirilmişdi və ümid edirik ki, gələən illərdə bu iş daha da effektivliyinə təmin edəcəyik biz. Rəşad bəyim, qeyd elədiniz ki, deməli bu bölgələrdə də həm də keçirilməsi nəzərdə tutulur. Bölgələrdə də keçirlərsə bu bir yenilik olacaq. Yəni paytaxtdan sonra bölgələrdə bu əhatə eləyəcək regionu. Burda layihələr də dəyişəcəkmi? Yəni təqdim olunan. Burda o innovativ təşəbbüsə maliklik daha üstün meyardır. Çünki e, startap deyəndə bəz halda bir kiçik e, biznes nəzərə tutulmamalıdır. Bu qısa zamanda böyük marketi ələ e, əldə edən bir e, ideyanın nəzərdə tutulur. E, balaca bir ideya qısa zamanda e, milyonlarla qiymətləndənən bir şirkətlərə çevrilməlidir və onun potensiallığı məhz bu innovativliyi ilə müəlləşir və bu cür tədbirlərin ayrı-ayrı platformalardan olması məhz düzgün bu startapların müənhəlləşdirilməsi vaxtı vaxtında. İnnovasiya və inkişafında sürət hüsusi önəm oynayır və dövlət dəstəyi də məhz ona yönəlməlidir ki, artıq bu sürətli şəkildə həyata keçirilsin. Bunun üçün müvafiq hər bir mərhələyə uyğun olan ekosistem oyunçuları var. Bizdə inkubasiya ilə inkubator var, məşquldur. Akselerasiya prosesi, akselerator var. Ümumiyyətlə hər bir mərhələlən investisiya mühiti formalaşmalıdır və onun üçün ə, müvafiq oyunçular olmalıdır. Mələk investor var, birinci addımı var da startapa dəstək olur, sonra crowd funding platforma var, ə, investorlar, ə, venture investor var və s. Ona görə də bax bu platformalar, ideyədən biznesə platforması misal Burda əsas məsələ ondan ibarətdir ki, biz ideya olan bir insanları, şirkətləri bir araya gətirərək onlara ilkin addımları görməyə kömək etməyi niyyətindəyik. Amma onların sırasında, məsəl üçün yüzlərlə belə insan ola bilər. Onların sırasında cəmi onlarla o ideya bir layihəyə çevriləcək, prototip olacaq, məhsul olacaq. Sonrakı addımlar, ujet digər platformalar, Maintech platforma çərçivəsində artıq məhsul çıxaran bir şirkətləri biz toplaşdırdıq. Orda daha çox IT şirkətləri idi çünki Azərbaycanda Made in Azerbaijan brendi altında artıq buraxılan məhsul da çox rəqabətli, rəqabət dözümlüdür və məqsəd də ondan ibarətdir ki, bu rəqabət dözümlüyün dərəcəsini artıraq. Bu ayrı-ayrı sahələrdən bağlıdır. Süni intellekt, cyber security, yəni kibertəhlükəsizlikdə olan şirkətlər və s. məqsəd ondan ibarətdir ki, biz qısa zamanda müəyyənləşdirməliyik hansı sahələr innovasiyalar hansı sahələr daha effektivdir bizim ölkəmiz üçün və daha çox dəstək, resurs o sahəyə vuraq ki, bu sahənin regional ən azı regional liderinə çevrilə. Mm -hmm. Orada bir məsələ də var idi. Azərbaycan dili üzrə nitqin e, belə deyək də tanınması layihəsi təqdim olundu. Bu layihə nə zaman reallaşacaq, çox maraqlıdır. Ümumiyyətlə süni intellektin inkişafı çox populyar bir anlayışa çevrildi. Amma populizmla bərabər olaraq burada dərin işlərin görülməsi çox zəruridir. Yəni bəli biz bilirik ki, böyük perspektivləri var süni intellektin hər bir sahədə. Hətta araşdırmalar və təhlillər onun göstərir ki, 30-cu ilə qədər bir çox peşələr ümumiylə süni intellekt tərəfindən əvəz olunacaq. Amma bunu həqiqətə keçirmək üçün ilkin addım odur ki, ölkə çərçivəsində artıq bizim süni intellektə əsaslanan layihələrimiz bizim milli dilimizə ə, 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 oturmalıdır, ona əsaslanmalıdır. Və hal-hazırda bir neçə qurum tərəfindən keçirilən bir vahiyamız var. Biz böyük bir məlumat bazasını topluyuruq. O o bazada milyonlar va cümlə yığılmalıdır. Yəni bu 10 min saat var va belə bir baza formalaşmalıdır. Və nəqliyyat trafik və süni texnologiya Nazirliyi yanında məlumat hesablama mərkəzinin opendata.az az saytındadır. Va bu baza bu baza açıq olacaq. Hər bir şirkət üçün həmin bazadan istifadə etməklə öz süni intelleklərin, öz proqramlarının artıq öyrədə bilərlər. Süni intellektin inkişafında üç meyar vacibdir. Biri infrastruktur, yəni burada texnologiya var, kompüterlər, avadanlıq, belə deyək, ikinci meyar bu kadr potensialının artırılması, burada üstün rol təhsildən gedir, amma eyni zamanda tədris mexanizmlərinə əsaslanaraq belə deyildi. İkinci təhsili və yaxud əlavə bacarığı əldə etməklə də süni intellektin ə, proqramlaşmasını öyrənmək olar. Amma əlbəttə ki, ə, güclü vəhiyələr, dərin vəhiyələr, dərin ə, ə, araşdırmaları tələb edir. Bu ikinci meyar kadr və təhlil elmi, üçüncü isə data. Bizə mütləq bu məlumatlar lazımdır və hal-hazırda dövlət qurumları, böyük özəl şirkətlər fəaliyyət göstərdiyi sahələrdə toplanan datanı daha açıq etməlidilər. Və hazırda Naqlət və İnkişaf Texnologiya Nazirinin əmri ilə işçi qrup formalaşıb və ə, ölkəmizin süni intellektin inkişaf strategiya sən e, layihəsini hazırlanması ilə artıq məşğuluq və bu işə bir çox dövlət qurumları və əsas məsələ e, ictimai sektorun nümayəndələrini cəlb etməklə biz bu layihənin üzərində işləyirik. E, bu e, dediyiniz müsabiqə isə davam edir. Könüllülər, yəni könüllü şəkildə esas.az bizim əsas könüllülük proqramımız var. Yəni ona qoşularaq hər kəs e, özü də öz ə rolu öz payını bu prosesə ə, verə bilər. Yəni ə, könüllü olaraq həmin ə, səslərin göndərərək daha da zənginləşdirə bilər bu bazanı. Çünki bu baza nə qədər ə, zəngin olsa, o qədər də asan olacaq biz bu süni intellektlərin intellektə əsaslanan layihələrimizi ə, effektivliyini artıraq. Çox sağ olun Rəşad müəllim, təşəkkür edirəm, gəldiniz, fikirlərinizi bizimlə bölüşdünüz beləliklə biz innovasiya həftəsinin nəticələrini müzakirə etdik. Qonağımız isə Rabitə Yüksək Texnologiyalar Nazirliyinin İnnovasiya və Rəqəmli İnkişaf Şöbəsinin müdürü Rəşad Əzizov idi. Sağ olun.